Əziz tamaşaçılar, mən sizə xatırladıram ki, bugün Nəcib Söhbətlərdə mənim müsahibim Azərbaycan Teleradiosunun bu böyük, mehriban, səmimi bir ailənin bir üzvü, çox sevdiyimiz rejissorumuz Natiq Cavadzadə idi. Eyni zamanda Natiq Cavadzadə bizim üçün ona görə həm də çox əzizdir, sevimlidir ki, o böyük şairimiz Əli Tudənin yadigarıdır. Və əziz tamaşaçılar, biz bu intervelişimizə nöqtə qoyuruq bu məqamda. Və meydanı veririk musiqiyə. Köşəyindək. Çiçəklər açmasa gələrsən yaz gələr. Çiçəklər açmasa gələrsən yaz gələr. Üfüqlər tutulsa gülərsən göy gülər, qəzəbə qışqırsan, ulduzlar tökülər. Bir xumar baxışlar, səadət bağışlar. Bir xumar baxışlar, səadət bağışlar. Baxıb gülgünsən, bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sənə. Nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sənə. Bir xumar baxışlar, səadət bağışlar. Bir xumar baxışlar, səadət bağışlar. Kənara baxırsan, üzündən od yağır. Kənara baxırsan, üzündən od yağır. Üzümə baxırsan, ürəyim talanır. Bu anam başıma baxışla, səadət bağışla. Bir xumar baxışla, səadət bağışla. Yenə gəldin sən, baxıb gülün sən. Bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu. Çaylar daşdı, nəğmə qoşdu sənə. Yenə gəldin sən, baxıb gördün sən. Bahar gəldi, güllər açdı, çaylar daşdı, nəğmə qoşdu. Çaylar daşdı, nəğmə qoşdu sənə. Bir xumar baxışla, səadət bağışla. Bir xumar baxışla, səadət bağışla. Bir xumar baxışla, səadət bağışla. Bir xumar baxışla. Səadət bağışla.